Ferit çok mehriban şahit. Şoktan ayrılmamışım, düzdür. Bütün şahitler Hamza bizim balamızdır. Mən şahit tək mən, Ferit tək mənim ve Asim'in balası değil. Bütün millet Azerbaycan xalqının balasıdır. O cümleden bütün şehitlerimiz. Mesela bugün deyirler ki, benim oğlumdur. Yok, Azerbaycan'ın oğludur. Gör senin oğlun necə gəlir. Benim oğlum geldi. Elə bir möhtəşəm gəliş geldi ki, herkes karşıladı. Öz o sevdiği al bayrağına büründü geldi. Her şey bir yuxudu. Ama sonra ayrılıram ki, yok. Ferit həqiqətən də yoxdur. Yoxluğu bir ömür andıracaq bizi, onu hiss edirəm. Ürəkləri dağlayan bir şəhid hikayəsi. Ən baxılan kanalda bu həftə şəhidlər ölməz, vətən bölünməz.